Axşamınız xeyir olsun. STV xəbərin şənbə buraxılışını təqdim edirik. Belə ki, boğazında artıq əti olanlar, miomadan əziyyət çəkənlər, gecə yarısı bir sıra əzəllərində ağrılar hiss edənlər, miofasial xəstəlikdən əziyyət çəkənlər bizə daha yaxın əyləşin, çünki irəliyən dəqiqələrdə sizlərdən danışacağıq. Adətən el arasında deyirlər ki, boğazımda artıq ət var. Yəni, buna tibdə badamcıqlar deyirlər. Artıq ət dediyimiz badamcıqlar xüsusilə kiçik yaşlı uşaqlarda tez-tez iltihablaşma ilə müşahidə olunur. Və hətta deyim ki, bir çox valideynlər onlardan qurtulmaq istəyirlər. Bəs mütəxəssislər nə deyirlər? Eşidək və bilək. Bir çox insanın el arasında artıq ət kimi adlandırdığı anginalar, digər adı ilə desək badamcıqlar, insan orqanizmində digər badamcıqlar kimi mühüm rol oynayır. Belə ki, bu badamcıqlar əgər heç bir problem yaratmırsa, yəni tez-tez iltihablaşma olmursa, mütəxəssislər badamcıqların əməliyyatını dəstəkləmirlər. Nəzərinizə çatdıraq ki, ağız boşluğuna daxil olan infeksiyaların ilk növbədə boğazdakı badamcıqların toxumaları tərəfindən tutulduğu sübut olunub. Bundan sonra infeksiyaya qarşı mübarizə yaranır, orqanizm öz-özünü təmizləməyə başlayır. Badamcıqları məhz bu səbəbdən kəsdirmək düzgün deyil. Uşaqlar böyüdükcə boğazdakı badamcıqların həcmi kiçilir, böyük insanlarda artıq orqanizm o badamcıqlar olmadan da öz-özünü təmizləyə bilir. Damaq badamcıqları digər bizdəki badamcıqlar kimi immun sistemdə rol oynayır. Damaq badamcıqların lazımsız şəkildə kəsilib atılması tamamilə qadağandır. Hər bir orqan kimi bunlar bizə lazımdır, immun sistemdə rol oynayır. Ona görə lazımsız şəkildə buna ehtiyac oldu, olmadı. Həkimə gedib də demək ki, mən boğazımda ətlər var, bunu kəsin. Belə şəkildə mövzulara müraciət etməyin, olmaz, tamamilə qadağandır. Onu həkim lor cərrah baxıb qərar verməlidir. Həkimin sözlərinə görə badamcıqların əməliyyatı o zaman gerçəkləşə bilər ki, həmin insanda ildə bir neçə dəfə iltihablaşma problemi olar və bu zaman iltihablaşma daxili orqanların zəifləməsinə, xüsusilə də ürəyin zəifləməsinə gətirib çıxarır. Əgər tez-tez infeksiyalaşma olursa, ildə 3-4 dəfədən artıq angina təkrarlanan anginalar olursa, oynaqlarda ağrı olursa, ürək nahiyəsində ağrılar artıq başlayıbsa, bu deməkdir ki, artıq xroniki tonzilitin ağrılaşmalarıdır bunlar. Bu zaman əgər o mərhələyə qədər çalışıb, əgər ildə 2-3 dəfədən artıq anginalar təkrarlanırsa, çalışıb o zamanda artıq damaq badamcıqlarını cərrahi yoluna götürmək lazımdır. Qeyd edək ki, badamcıqların cərrahi üsulla götürülməsinə xüsusi tibbi göstərişlər olmalıdır. Reumatizm kimi hallarda elektrokardioqramma müayinələrindən sonra cərrahi müdaxiləyə qərar verilə bilər. Badamcıqlar səbəbindən yaranan ürək problemləri isə vaxtında müalicə olunmalıdır. Yoxsa bu ciddi fəsadlarla nəticələnə bilər. Oynaqlardakı qüsurlar isə əyriliyə qədər gətirib çıxara bilər. Mütəxəssislərin sözlərinə görə badamcıqların heç bir səbəbsiz götürülməsi də orqanizmdə faringit adlanan ciddi xəstəliyin və digər çətin müalicə olunan problemlərin yaranmasına səbəb ola bilər. Badamcıqlar problem yaratmırsa, iltihablaşma problemləri yoxdursa, əməliyyat olunmamalıdır. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Uşaqlığın xoş xasiyyəli şişləri, yəni miomalar. Mütəxəssislərin sözlərinə görə təşvişə düşmədən əvvəl miomanın yerini və ölçülərini öyrənmək vacibdir. Əgər mioma böyümürsə, bunun qorxusu olmaz. Hətta 48-50 yaşlı qadınlarda belə miomalar qorxulu hesab edilmir. Bəs mioması olan qadın hamilə qala bilərmi? Ümumiyyətlə, miomalar nədən əmələ gəlir? Materialdan eşidək. Miyoması olan qadınlar hamilə qala bilər. Bu, miyomanın ölçüsündən və yerləşməsindən asılıdır. Bunu mamaginekolog Arzu Poluxova STV xəbəri açıqlamasında bildirib. Həkimin sözlərinə görə hamiləlik zamanı ana namizətdə miyomalar varsa, müalicə aparılmır. Sadəcə ultrasəs müayinəsi ilə miyomaların dinamikasındakı ölçü nəzarətdə saxlanılır. Yox, əgər miyomalar ağrı verirsə, yalnız o zaman müdaxiləyə ehtiyac yaranır. Miyoması olan qadın hamilə qala bilər. Bu, miyomanın ölçüsündən və yerləşməsindən asılıdır. Uşaqlığın içində yerləşən submukoz, uşaqlıq boşluğunu deformasiya edən miyomalarda hamilə qalmaq şansı azalır. Bu, qadınlarda daha çox sonsuzluq müşahidə olunur. Və yaxud da hamiləlik baş verərsə,
adəti düşüklərə səbəb ola bilir. Lakin uşaqlığın xaricində yerləşən subseroz miyomalarda və yaxud da ki, uşaqlığın əzələsinin içərisində yerləşən intramural miyomalarda ölçüsü kiçikdirsə, uşaqlıq boşluğunu deformasiya etmirsə, hamiləliyin baş tutması mümkündür və sona qədər davam etdirilməsi də mümkündür. Xüsusi hallar var ki, hamiləlik vaxtı miyomalar, misal üçün subseroz ayaqçıqda yerləşən bir miyoması olan qadında bu miyoma ayaqçığından burulub kəskin əlamətlər, kəskin ağrı verə bilər. Bu zaman isə hamiləlik vaxtı belə miyomanın çıxarılması mümkündür. Çünki qadının həyatını təhlükəyə qoyacaq bir vəziyyətdir burada. Ginekoloq qeyd edir ki, miyomalar xoşxassəli şişlər hesab olunur və onların yaranması səbəbləri tam olaraq elmə məlum deyil. Onun sözlərinə görə piyələnməsi olan qadınlar risk qrupuna daxildir. Xəstəliyin müalicəsi isə miyomaların ölçüsündən, onun yerləşməsindən, pasiyentin reproduktiv istəyinin olub-olmamasından, klinika əlamətlərdən asılıdır. Bəs miyomalar hansı yaş qrupuna daxil olan qadınlar rast gəlinir. Dəraltı piqatı çox olan qadınlarda androgenlərin aromatazalarının təsirindən estrogenlərə çevrilməsi nəticəsində hiperestrogeniya fonu yaranır və bu fonda miyomalar həmin qadınlarda daha çox rast gəlinir. Rast gəlmə tezliyinə görə daha çox 25-45 yaş arasında hormonal aktiv dövrdə rast gəlinir. Bəzən postmenopauza dövründə də rast gəlməsi müşahidə olunur. Bu zaman isə müəyyən klinik əlamətlərlə özünü göstərir. Reproduktiv yaş dövründə ana olmaq istəyi olan qadınlarda müalicə taktikası miyomanın götürülməsindən ibarətdir. Miyomektomiya əməliyyatından ibarətdir. Bu hansı ki, açıq və laparoskopik üsulla mümkündür. Yox, xəstənin heç bir reproduktiv istəyi yoxdursa, bu zaman uşaqlığın çıxarılması əməliyyatı aparıla bilər. Bu, daha çox premenopauzal və menopauza dövrü qadınlarda aparılan əməliyyatdır. Qeyd edək ki, miyomalar qadınların bir çoxunda heç bir əlamət olmadan inkişaf edir və ancaq müayinə zamanı aşkar olunur. Şahnur Qasımova, Rasim Bəhrami, STV Xəbər. Bilmirəm nədəndir, yəqin ki, hər kəsdə belədir, adətən ağrılar gecə yarısı başlayır. Diş yarasından tutmuş, diş ağrısından tutmuş gecə yarasına kimi. Gecə yarası nədir? Gəlin, Şahnur Qasımovanın təqdimatını izləyək. Xalq arasında gecə yanığı kimi də tanınan və şiddətli ağrılara səbəb olan kəmərləyici Dəmirov xəstəliyi əsasən gecələr daha çox şiddətli ağrılarla özünü göstərdiyinə görə bu xəstəliyə gecə yarası da deyilir. Xəstəlik Varicella-Zoster virusunun yaratdığı infeksiyadır və bu da su çiçəyi xəstəliyinə də səbəb ola bilir. Su çiçəyi infeksiyası bitdikdən sonra belə gecə yarası xəstəliyi yenidən aktivləşə bilir. Xəstəlik adətən 50 yaşından sonra bədənin müdafiə sistemi zəiflədikdə daha çox kəskinləşir. Xəstəlik qırmızı dəri tökün üntüsü ilə xarakterizə olunur. Zolaqlar adətən bədənin bir tərəfində gövdə, boyun və ya üzdə qabarcıqlar zolağı kimi görünür. Əksərən gecə yaraları 2-3 həftə ərzində öz-özünə yox olur. Zolaq nadir hallarda eyni insanda bir dəfədən çox olur. Bu virus xəstəliyidir. Əslində el arasında gecə yanğısı deyirlər, amma əsl xəstəlik kimi kəmərləyici Dəmirov xəstəliyidir. Herpes zoster bizim əslində su çiçəyi virusu kimi bildiyimiz virusun aktivləşməsi nəticəsində olur. Xəstələrin əsas şikayəti ağrıdan olur. Xüsusən də gecələr ağrıdığına görə buna gecə yanığı deyirlər. Həkimin sözlərinə görə müalicə olunmasına baxmayaraq, aydın olmayan səbəblərə görə virus illər sonra yenidən aktivləşməyə başlaya bilər. Yenidən aktivləşmiş virus daha şiddətli olur və sinir boyunca dəri zədələnməsinə səbəb olur. Orqanizm zəifləməsi nəticəsində bu virus orqanizmdə aktivləşə bilir və nəticədə xəstəlik əmələ gəlir. Virus etiologiyalı olsa da, orqanizmin zəifləməsi burada böyük rol oynayır. Müalicəsində virus əleyhinə və əsasən də ağrı kəsicilər və orqanizmin ümumi möhkəmləndirici vasitələrdən istifadə olunur. Qeyd edək ki, xəstəliyə əmələ gətirən ən əhəmiyyətli faktorlar immunitet sisteminin zəifləməsi, qrip, pnevmoniya, əməliyyat, günəş yanığı, travma, xərçəng, kimyoterapiya, radioterapiya müalicəsi və həddindən artıq stres göstərilir. Xəstəlik zamanı yaranan zolaqlar nadir hallarda eyni insanda birdən çox baş verə bilir. Xəstəliyin ilk simptomları tez-tez ağrı və yanmadır. Ağrı bədənin bir tərəfində olur, bu bir neçə gün ərzində səpki ilə müşahidə olunur. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Miofasial.
Bu xəstəliyin əvvəllər fərqli adlar mövcud idi. Oynaq və ya əzələ reumatizmi deyirdilər, təkrarlanan travma sindromu deyirdilər və s. və ilaxır. Çox vaxt bu xəstəliyin sinonimləri ağır mərkəzini göstərirdi. Tenisçinin dirsəyi və yaxud da qolfçunun boyun ağrıları, nevralgiya, qabırğa, kürək sindromu, çiyin kürək ağrıları, gərgin baş ağrısı və s. və ilaxır. Daha ətraflı materialdan izləyək. Günümüzdə bir çox insan onurğa ağrılarından, oynaq sərtliyindən, baş ağrılarından şikayət edir. Vəziyyət artıq o həddə çatıb ki, baş-boyun ağrıları artıq günlük rutinimizə çevrilib, adi hal alıb. Mütəxəssislər bu şikayətlərin əzəllərin həddindən artıq gərginliyi və ya pis iş şəraiti ilə bağlı olduğunu bildirirlər. Belə ki, stresli iş və həyat, masa işləri, kompüter istifadəsi, dərzilik və stomatologiya kimi peşələrdə daha çox rast gəlinən miofasial ağrı sindromu boyun əzəllərinin daralması və bel yırtıqları ilə də nəticələnə bilər. Miofasial ağrı sindromu böyrək ağrısı olanlarda bel, qol, boyun və çiyin nahiyəsində inkişaf edə bilər. Miofasial ağrı sindromu və ya mas sindrom deyilir buna. Buna el arasında qulunç da deyilir. Qulunç, yəni bizim əzəllərimizdə müxtəlif stres, yorğunluq və soyuq nəticəsində və ya düzgün olmayan duruşlar nəticəsində, uzun müddət eyni pozisiyada durma nəticəsində bədəndə, xüsusilə bel bölgəmizdə, kürək bölgəmizdə yaranan və hətta boyun bölgəsində yaranan sərtliklərdir. Bunlar əllə hiss edilə bilən sərtliklərdir və bəzən xəstənin hərəkətinə belə mani ola bilər. Yəni, xəstə istədiyi yönə dönəməz və istədiyi hərəkəti edəməz, onun hərəkətlərini məhdudlaşdırır. Xəstəlik büzülmə, sancma, yanma, gərginlik hissi, hərəkət məhdudlaşması, əllərdə və ayaqlarda qısa müddətli rəng dəyişikliyi, uyuşma, şişlik və ödəm, səbəbi bilinməyən titrəmə və tərləmə kimi əlamətlərlə müşahidə olunur. Miofasial ağrı sindromunda əzələlərdə spazm sahələri əmələ gəlir, trigger nöqtələri əzələ tonusunu yüksəldir, gücünü azaldır. Bu zaman beldə, onurğada, oynaqlarda sərtlik və ağrı meydana gəlir. Udmaqda çətinlik, nəfəs darlığı, ürək döyüntüsünün pozulması, qəbizlik yaranır. Miofasial ağrı sindromunun müalicəsində ən çox istifadə edilən və ən təsirli üsul tətik nöqtəsi inyeksiyasıdır. Xəstəliyin müalicəsinə gəlincə isə əsasən fiziki, dərman müalicəsi, inyeksiya müalicə üsulları tətbiq oluna bilər. Miofasial nöqtələr, bunlara alqologiyada fərqli müdaxilələr mövcuddur. Bunlar həm quru iynələr, həm yaş iynələr vasitəsilə müdaxilələr mövcuddur və bəzən bu müdaxilələri bəlirli bir zaman aralığında təkrarlanmaqda fayda var ki, buradakı sərt nöqtələrin gevşəməsi və bu ağrı simptomlarının ağrıdan qaldırılması daha qalıcı şəkildə olsun deyə bunlara biz bir neçə dəfə müdaxilə etməklə bu sindromu aradan götürə bilərik. Bununla yanaşı mineralların çatışmazlığı, uzun müddət eyni tərzdə oturmaq, viral infeksiyalar, B vitamin çatışmazlığı, uzun müddət hərəkətsizlik xəstəliyə səbəbdir. Mütəxəssislərin sözlərinə görə xəstəliyə daha çox gənc nəsildə, qadınlarda kişilərə nisbətən 2 dəfə sıx rast gəlir. Şahnur Qasımova, STV Xəbər. Xroniki qaraciyər xəstəliyi olaraq da adlandırılan sirroz qaraciyərin ağır zədələnməsinə verilən addır. Müxtəlif xəstəliklərə görə bəzən naməlum səbəblərdən qaraciyərdə müxtəlif səviyyələrdə zədələnmələr baş verə bilər. Nəticədə qaraciyərin struktur funksiyalarında müxtəlif pozuntular baş verir və o öz normal funksiyalarını yetirə bilməməyə başlayır. Bu, sirroz xəstəliyinin başlanğıcı hesab edilir. Günümüzdə qaraciyər sirrozu geniş yayılıb. Mütəxəssislər bunun səbəbini bir neçə amillə əlaqələndirirlər. Belə ki, qəbul edilən dərma preparatları, enerji içkiləri, fast food xəstəliyin yaranmasına gətirib çıxarır. Bunlar ola bilər qaraciyərdə gələn damarların trombozla tutulması, hansı ki, birbaşa sirroz yaradır. Ancaq bundan başqa bəzi xroniki xəstəliklərin uzun müddətli gedişi də sirroz xəstəliyinə gətirib çıxarır. Məsələn, virus hepatitləri, hepatit A, B, C, D hepatitləri, bundan başqa bəzi dərman preparatlarının qəbulu, alkoqol qəbulu, enerjili içki qəbulu, bundan başqa autoimmun xəstəliklər var, yəni səbəbi bilinməyən qaraciyər xəstəlikləri. Bunlar uzun müddətli xroniki xəstəliklərdir və uzun müddət davam etdiyinə görə də qaraciyəri zədəli fibroz və qaraciyər sirrozuna gətirib çıxara bilər. Oturaq həyat tərzi, fast food qidalardan
suyu istifadə eləmək, qazlı içkilərin uzun müddət qəbulu, alkoqollu içkilərin qəbulu, bunlar qaraciyər piklənməsinə, qaraciyər piklənməsi də öz növbəsində qaraciyər sirrozuna gətirib çıxara bilər. Qaraciyər sirrozu genetikdir, yəni nəsildən nəsilə ötürülə bilər. Həkim bildirir ki, əgər ailədə və ya qohumlarda qaraciyər sirrozu diaqnozu qoyulubsa, bu şəxslər mütəmadi olaraq müayinədən keçməlidir. Bəs xəstəliyin əlamətləri nədir? Əlamətləri demək olar ki, başlanğıc mərhələdə xüsusi bir əlamət olmur. Daha çox asimptomatik, yəni simptomsuz olaraq keçir. Qaraciyər sirrozunun kompensasiya və dekompensasiya mərhələləri var. Kompensasiya mərhələsi, yəni qaraciyər hələ öz işinin öhdəsindən gələ bilir. Buna görə də bir əlamət vermir. Daha çox xəstələrdə ola bilər əzginlik, yorğunluq, əzəl ağrıları, oynaq ağrıları, köp kimi şikayətlər verə bilər. Ancaq dekompensasiya mərhələsində olan siroz zamanı artıq qarnın həcminin böyüməsi, yəni qarnında maye toplanması, ayaqlarda şişkinlik, göbəyin bayıra çıxması və göbək ətrafında kaput meduza dediyimiz meduza başı şəklində damarların görünməsi, ağızdan, burundan qanaxmaların olması, gözdə sarlığın olması, dırnaqların təbil çubuğu, barmaqların təbii çubuğu və dırnaqların da saat şüşəsi forması alması, əllərdə xüsusi kontrakturaların yaranması, bunlar qaraciyər sirrozunun dekompensasiya mərhələsində olduğunu göstərən əlamətlərdir. Əgər qaraciyər sirrozu daşıyıcısı olan xəstədə həkim müayinəsindən sonra ciddi problem aşkar olunursa, cərrahi müdaxilə olunur. Bəs xəstəlik vaxtında müalicə olunmadıqda hansı fəsadlar yarana bilər? Qaraciyər sirrozu müalicə olunmadıqda artıq dekompensasiya mərhələsindən sonra qaraciyər xərçəngi yarana bilər. Bundan başqa ola bilər ki, qaraciyər sirrozunun dekompensasiya mərhələsində xəstələrdə qida borusu ətrafında varikoz venaların genişlənməsi, buna bağlı güclü mədə bağırsaq qanaxmaları, qida borusu qanaxmaları, bundan başqa hepatik ensefalopatiya dediyimiz, yəni beyin koması, CD-yə gedə bilməmək, bununla bağlı böyrək çatışmazlığı, ağciyər çatışmazlığı, yəni multiorqan çatışmazlığını gətirib çıxarır. Bax belə, bugünlük sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Özünüzə və yaxınlarınıza yaxşı baxın ki, sabah yenə eyni saatda, eyni məkanda bizi izləyə bilərsiniz. Görüşmək ümidilə.